Değerli müştərilər, vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik Xırdalanda. Kristal Abşeron bir yaşayış kompleksində. Orijinal 3 otaqlı mənzildir. Kredit yolu ilə satılır. Burada yerləşir mənzilin birinci yataq otağı normal ölçüsü var. Mənzil tək şəxsiyyət vəsiqəsi ilə istənilən Azərbaycan vətəndaşlarından sənədləşdirilir. 82,5 kvadrat metrdən ibarətdir. Burada yerləşir mənzilin mətbəxi. 2 eyvanı var. Həm mətbəxdən, həm də yataq otaqlarından birindən çıxmağa yer qoyulub. Daha sonra geniş qonaq otağı. Qiymətə yalnız kombi aksesuarlar və mətbəx mebeli daxildir. Digər bütün əşyalar çıxır. Aylıq ödəniş münasibdir. 650 manat olmaqla 13 il yarım. Təbii ki, artıq ödəniş etməklə müddəti qısaltmaq mümkündür. Burada yerləşir sanuzel. Daha sonra tanış olaq hamam otağı ilə. Və digər yataq otağı. Sənədləşmə daxili ilkin ödəniş 45 min manatdır. Aylıq ödəniş qeyd etdim. 13 il müddətinə, 13 il yarım daha doğrusu müddətinə 650 manat olmaqla. Hündür birinci mərtəbədə yerləşir. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə ola bilərsiniz. Bugünə bu qədər təşəkkür edirik. Sağ olun.